Salam. Mən Əliyev Axinbəy oğlu Azərbaycan ədəbiyyatı dənkəran şəhəri. İmkuncə demək istəyirəm ki, mən üz yazıcılığıma, hə, uşaq baxlarından başlamışam. İlk şeirimi 5-ci sinifdə oxuyanda rus dilində yazıb Murzi qəşəngdə dərs etdirmişəm. 8 tarixi romanın müəllifiyəm və 5-ə qədər müxtəlif səfkil şeirinin müəllifiyəm. Şeirlərimin bir çox dillər, dünya dillərinə tərcümə oxlar o edilərək oxucuların diqqətinə çatdırılmışdır. Bir çox beynəlxalq müsəbqələrin qalibiyəm, fəxrə diplomlarla, sertifikatlarla və medallarla təltif olunmuşam. İndi mən sizə öz şeirimi təqdim etmək istəyirəm. Şeirim Çaresizlik adlıdır. Düşübdür qəlbimə sevda alovu, içimdə sevgiyə boş yer qalmayıb, külnüm mə sığmayır, qəlbə sığmayır. Mənim ürəyimi sevgi dağlayır. Bu yaşda məhəbbət nəyimə gərək? Onsuz da sevməyə gücüm qalmayıb. Boylanım hamıya güclə baxıram. Mənim tək sevilən sevən olmayaq. Baxmışam, baxışım parlamır əvvəlki kimi. Çölüm çölü yer içim içimi. Qocalmış bədəndə qocalmış ruhum. Üstüm üstü görür dibim dibimi. Artı gün doğma yer əvvəlki kimi gündüzün viranı gecəm viranı gün necə başlayır gün necə bitir olmuşam hər şeyə sanki biganə hər dem elə gəlir ki zaman durub elə bil yaşayız bir anda solub nə deyim bilmirəm sözüm də bitib demək istəsəm də dilim yoruldu təşəkkür edirəm